Bura Gəndob yalama yolunun Ağalıq kəndi ərazisindən keçən hissədir. Bu qardaş isə Fərman Məhsimovdur. O quzqarını satır, gördüyünüz kimi. Quzqarının qiyməti bu il bahadır. Kilogramı, bax bu quzqarının, gördüyünüz quzqarların 1 kilogramı 35-40 manatdır. Bu ümumiyyətlə quzqarın həmişə 20-30 manat olur. Yeni mövsüm təzə başlandı. Bu illa bağlıdır, çünki havalar soyuqdur, quzqarını az yetişir, toplamaq çox çətindir. Bax, göstərir əlində, qəşəng, bunlar sarı quzqarını adlanır. Bax, indi qoyduq isə qara quzqarındır. Fərq odur ki, sarı quzqarınlarda papağı başından ayrılır, amma qara quzqarınlarda bütövdür, papağı da başına bitişikdir. Quzqarını bir neçə cür pişirilir. Əsas yağ soğan olunub, tökülür yağ soğanın üstünə, üstünə də yumurta vurulur, yiyilir. Başqa bir variant da var ki, elə şişə çəkib, duzlayıb, kabab deləmək olar. Siz də Gəndob yalma yolunun kənarında, Ağalıq kəndindən bu quzqarınları ala bilərsiniz. Gicitkən və xoruz otu satır Fərman. Burada biz orada olan vaxtı, bax, gördüyünüz kimi alıcılar da var. O da YouTuber'dir, İftihar. Öz kanalını da fürsətdən istifadə edib reklam elədi. 35 manat. 35 manat. 500 manat. O dedi bu da. Buna razıyam aktarmağa. Buna kürsün. Bu da ağa dayanlı kürsü. Seyahat ve Bazarlar kanalı, YouTube. Reklam edersen. Evet, pozitini çevir. Allah'ı yapıyor. Kıymetleri bunlar 30-35 manat minimum. Biraz bunun qarası bax olur. Bu 40 manat olur. Çünki kiloa bu biraz çox gedir deyənə bunlar. Bu sarısı ağır gələndir, bu yüngül gəlir. Ona görə də o 40 manatdır. Məsələn, heç bu 2 kilo gəlmir, bu yeşiyə yığdırmış. Ancaq bu 2 kilodur. Çünki bu ağır gəlir. Su çəkəndir bu yox, bu quruma, qurudur. Ona görə başqa heç bir şey. Qabahadır, çünki yoxdur da azdır. İllə bu vaxtlar burada bir 20-30 kilo quzuları olur. Ha, bu illəri yoxdur. Havalar ki, səhərin keçir, soyuq keçir. Ona görə böyümür. Çıxmır yarpaqlar. Çətin, çox çətin. Bu çolu içində olur da, düzəngahda olmuş idi. Əllər cırıb kollar görürsən. Düz məli yerdə bu ola bilməz. Çolu içində olur. Çol kostan yığır uşaqlar. Nə vaxt yığılır? Nə vaxtdan bağlı olur? Bu aprelin axırınacaq. Martda çıxır, martın 5-i, 10-u. Aprelin axırınacaq, mayın 10-unacaq, 15-inəcən, istisi üçlü məhv olur. Bu ən çox yarpağın altında olur, pilçikdə çıxan vaxtı. Çünki xırda olduğuna görə yarpağın görsənmir. Hansı ağacın dibində? Bu ən çox qovaq ağacın dibində olur, fındıq ağacın dibində olur. Eləsi görürsən bu qaralar elə düz yerdə olur, təpəliklərdə, bərk yerdə. Bu isə sarı, yumuşaq yerdə olur. Bu qaralar bərk yerdə olur, çünki torpaq bərkdir bax. Bu qızlarının haqqında məlumatı yadayəndə hər il buradan Konstitusiya meşəsi sayılır da, burayla deyil. Hə. Hər il buradan Bakı tərəfə gedəndə, o tərəfə də, bu tərəfə də saxlayıram. Yəni ki, bunun üçün saxlamamaq mümkün deyil. Yəni ki, göbələklərin bəlkə də ən ləzzətçisidir mənə görə, deyərdim. Ha, belə biraz əziyyəti çoxdur. Yəni ki, mağazinlərdə görürük də, özümüz elə bir ki, göbələklər və çempion falan belə göbələklər var. Onlar elə bir ki, xüsusi şəraitdə yetişdirilir. Ancaq ki, bunu hələ ki bizdə o qədər də xüsusi şəraitdə yetişdirilmirlər. Bunlar ancaq meşələrdən zəhmətkeş insanlar getsinlər, gerək bir-bir axtarsınlar, bir, xəzəlin altından çıxarsınlar bunu, bir-bir dərsinlər. Ona görə də qiyməti biraz normal olur. Yəni ki, bəyaqları da elə bir qardaşla yolda gələndə söhbət edir. Deyir, mən bunu bir-bir axtarsam, 100 manatdan aşağı demərəm satışında. Yəni ki, belə də... Dəyər, əziyyət. Nə qədər qiymət bəşirir, dəyər. Dadı, belə deyək də, dadı elə bir ki, ət xatırladır. Ət xatırladır. Çox ləzzətlidir. Yəni ki, göbələk həvəskarları özləri bilirlər bu nədirsə, o şey daha nəsə artıq danışmağın onlar üçün yeri yoxdur, özləri bilirlər. Daha da göbələk kimidir, göbələk deyirəm, ət kimidir, bəli. Bunu kabab da eləmək olur, bəli, yumurtanla da pişirmək olur, yəni ki,
maraqlıdır da. Yəni ki, yazın gəlişi ilə əlaqədar elə bil ki, insana yazın gəlişin xatırladır. Yazın gəlişi ilə əlaqədar Novruzdan sonra nə bilim qeyd eləməli, yeyib qeyd eləməli gözəl, maraqlı yeməklərdən biri var budur.